Her vaktiniz hayır olsun. Adeten güneşli, bugünse biraz güneşsiz, hüzünlü Kaliforniya'dan, Los Angeles'ten sizi salamlayıram. Bugün verilişimizdə görkəmli alim, dünyaca məşhur həmvətənimiz Lütfizadədən danışacaq. Onun haqqında məqalələr, yazılar, informasiyalar çox olub. Amma bugün ilk dəfə olaraq Azərbaycan televiziya məkanında Lütfizadənin ailə üzvləri, kollegaları, ən yaxınları onunla bağlı xatirələrini bizimlə bölüşəcək. Diqqətiniz bizə olsun. Dünya şöhrətli alim, qeyri-səlis məntiq nəzəriyyəsinin atası Lütfizadə 100 ilin sirlərində. Sovetlərin qərarı ilə 24 saat ərzində Bakını tərk etməli olan ailənin qürbətdəki talihi, Lütfinin beynəlxalq nailiyyətləri və ailə xatirələrindən ən yaxınları, kollegaları, qohumları danışır. Azərbaycan teleməkanında ilk dəfə qalmaqallarla mətbuatdan düşməyən, atasının dəfnində belə iştirak etməyən oğlu Normanzadə hər şeyə etiraf edir. Görkəmli alimin üç böyük sevgisi və Azərbaycanla məktublarında gizli mesajları haqda 100 ilin sirlərində danışacaq. Əsl adı Lütfəli Rəhimoğlu Əskərzadə olan görkəmli alim Lütfizadə 1921-ci il 4 fevralda Bakının Novxanı kəndində anadan olub. Atası Rəhim Əskərzadə Ərdəbildə doğulub, Azərbaycan əsillidir. Anası Fanya Korinman isə Yahudi əsilli idi. Onun atası Rəhim jurnalistika fakültəsini bitirmişdi, jurnalist idi. O zaman Bakinski Rabocu qəzətində işləyirdi. Anası isə qızlar seminariyasını bitirdikdən sonra Bakı Dövlət Universitetinin pediatriya fakültəsinə qəbul olub və həkim, uşaq həkimi ixtisasına yerlənmişdir. Lütfinin atası ilə anası universitet illərindən bir-birini tanımışlar, bir-birlərini bəyənmişlər və ailə qurmuşlar. Lütfi təhsilini 3-cü sinfədək Bakının 16 nömrəli rus dilli məktəbində alıb. 1931-ci ildə Sovet Azərbaycanında vəziyyət çətinləşir. Vətəndaşlığı olmayanlara ya Sovet vətəndaşlığını qəbul etmək, ya da 24 saat ərzində Bakını tərk etmək göstərişi verirlər. Lütfinin atası, gənc jurnalist Rəhim Sovet vətəndaşlığını qəbul etməyib, ailəsi ilə birlikdə Tehrana köçür. Lütfinin ailəsində elmə mütaliəyə maraq çox idi. Ona görə də ailə köçərkən 2000-ə yaxın kitabdan ibarət kitabxananı özü ilə aparır. Mən Lütfizadə gilin ailəsi Azərbaycandan köçəndən sonra dünyaya gəldiyim üçün ancaq anamın dediyi qədərini bilirəm. Rəhim dayı çox ağıllı, uzaq görən insan idi. Hələ o vaxt atama deyib ki, öz ailəsini və nənəmi götürüb İrana köçəcək. Atam çox təəccüblənib. Deyib ki, bu ağılsızlıqdır. Sən oxuyursan, Moskvadan çağırırlar. Burada böyük perspektiv var. İrana gedib neynəyəcəksən? İran qaranlıqlar ölkəsidir. Yoldaşın həkimdir. Orada qadın olduğu üçün işləyə də bilməyəcək. Orada heç bir uğurlu gələcək yoxdur. Onda Rəhim dayı atama cavab verib ki, onlarda heç nə alınmayacaq. Təəccüblü görünsə də, Rəhim dayı haqlı çıxdı. Onlar İrana getdilər. Xalam orada süd məhsulları mətbəxinə aid mağaza açdı. Lütfinin çox fərqli məktəbilləri olub. Bakıda pioner olub, İranda Molla məktəbində oxuyub. Sonra isə ingilis dili bir Amerikan kimi yetişib. Amerikalıların Alborz Misioner Məktəbində təhsilini davam etdirib. İlk ali təhsilini Tehran Universitetinin Elektrik Mühəndisliyi Fakültəsində alan Lütfi daha sonra Amerikaya köçür. Amerika Birləşmiş Ştatlarında Massachusetts Texnologiya İnstitutunda, daha sonra Kolumbiya Universitetində Elektron Mühəndisliyi üzrə magistr təhsili alır. Kaliforniyanın Berkeley Universitetinin professor dərəcəsinə qədər yüksələ bilir. Lütfizadə
Albors Koleji'nde okuyanda onun hiçbir problemi olmuyor. Ama üniversite kabul olunanda onlara mecburi şekilde namaz kılmağı, cüme günleri, meçide ziyaret etmeyi, bu onun için bir kadar çetin olur. Çünkü onun anası Yahudi olduğundan o Rus dilli, burada da Azerbaycan'da da o 16 nömrəli məktəbdə Rus bölməsində təhsil alıb. Ailədə də Rus dilində danışırdılar, bölüşürdülər. Bu səbəbdən universitet illərində onun üçün bir qədər çətin olur. Amma o bitirdikdən sonra bir il atasının yanında, atasıyla bərabər işləməyə çalışıb və öz dediyi tərzdə deyirəm. O dedi, mən artıq düşündüm ki, mənim burada heç bir işim qalmır. O səbəbdən o, deməli, Bostona MIT, master, magistr pilləsinə təhsilini davam etdirmək üçün Amerikaya yollanır. Magistr pilləsini uğurla bitirir və New York'da Columbia Universitetinə PhD tələbəsi kimi qəbul olur. Gələcək həyat yoldaşı Fay ilə Lütfü İranda tanış olmuşdu. Onları uzun illər, şəhərlər, ölkələr ayırsa da möcüzəvi şəkildə qovuşa bilirlər. Onlar Tehranda tanış olmuşdular. Amma Fanyanın valideynləri Ukraynalı idi. O vaxt çevriliş olanda Yaponiyaya gediblər. Fanya Yapon dilində əlifbanı, simvolları bilirdi. Sonra onlar Tehrana gəlmişdilər. Balaca olarkən Lütfi ilə Fanya təsadüfən eyni məktəbdə rəqsə gedirdilər. Bir-birlərini uşaqlıqdan tanısalar da, həyat onları ayrı salır. Əvvəlcə Fanya Almaniyaya gedir. O 5-6 dildə mükəmməl şəkildə danışırdı, tərcümələr eləyirdi. Hitler hakimiyyətə gələndə, o hər şeyi geridə qoyaraq Amerikaya köçür. Orada katibi olaraq iş həyatına başlayır. İranda çox olanlar, gənclər onunla ailə qurmaq istəyiblər. O Lütfidən 2 yaş böyük idi, Lütfizadədən 2 yaş böyük idi. Fanya fortepiano dərslərinə gedirdi, ancaq onların evində alət yox idi. Lütfigildə isə alət var idi. O həftənin 2 günü Lütfigilə gəlib həmin alətdən istifadə edib dərslərini çalırdı. Onlar ailəvi dost idilər. Amma Fanyanın valideynləri anladılar ki, axır bu qızı İranlılar alacaq və ailə quracaqlar. O səbəbdən onun New York'a gedib orada təhsil almağına üstünlüyü verdilər. Bir dəfə Fanyanın anası Lütfiyə dedi ki, verdiyi bağlamanı qızına çatdırsın. Lütfi isə soruşur, mən onu ya da o məni necə tanıyacaq? Onda Fanyanın anası demişdi ki, al bu plastinkanı orada oxudanda o səni tanıyacaq. Çünki o vaxt siz bu musiqi sədaları altında birlikdə rəqs eləmişsiniz. Nəhayət Lütfi Amerikada Fanyanı tapıb onunla görüşmək üçün evlərinə gedir. Və Fanyiçkanın dediyi kimi qapı döyüldü, mən qapını açmağa getdim. Mən qapını açdım, gördüm bu Lütfidir. Əlində bir dəstə gül var idi, onu mənə təqdim etdi və mən onu içəri dəvət elədim. O üst geyimini çıxartdı və o şləpasını çıxardanda və mən gördüm ki, o tamamilə saçı yoxdur və mən bundan çox təəccübləndim və təəccübümü səs ilə bildirdim. Bu xanım intervyularında bu həmin görüşü belə ifadə edir. Və onlar qərara gəlirlər evlənməyi. Lütfinin toyu, yəni evlənmə tədbiri 7 nəfərdən ibarət olur. Lütfi, Fançka, Lütfinin anası, atası və Fanyanın bacısı, bacısının əri. Mən orada olanda bir günləri o bir üzüyü göstərdi. Dedi, bunların içində, bax, bu üzüyü var, mənim toyumda Lütfi bu üzüyü mənə hədiyə edib. Bu üzüyün qiyməti 7 dollardır, Şahnaz. Amma bu üzük mənim şkatulkamda olan bütün dəyərli əşyalardan çox qiymətlidir.
Programı hazırlarken Lütfüzade'nin Los Angeles'te yaşayan hazırda yegane varisi oğlu Normanzade ile görüştük. Adı en müxtəlif qalmaqallı məqalələrdə mətbuatda gündəmə gələn Norman bizi çox səmimi qəbul etdi. O mənə atadan daha çox alim olub. Atam deyirdi ki, əgər bir şey səndə uğurlu alınırsa, vaxtının daha çoxunu ona sərf eləməyin başa düşüləndi. Mən atamın bəxş elədiyi genlərimi yüksək qiymətləndirirəm. Biz ailədə iki uşaq idik. Mən və bacım Stella. Açığı uşaqlıqda onun mənə sevgi vermədiyini düşünürdüm. Anama daha çox bağlanmışdım. Lütfi elmə daha çox bağlıydı. O tək qalmağı sevirdi, düşünməyi sevirdi. Biz şəhsifrəsində oturduqda belə mən Fanyaçıqanla deyirdik, zarafat eləyirdik, gülürdük. Lütfi isə bu anda ancaq düşünürdü. O süfrədən də məntiq axtarırdı. O bizim danışımızdan da məntiq axtarırdı. O bizim oturuşumuzdan da məntiq axtarırdı. O ilim adamı idi. Onun həyatı elm idi. O çox düşünürdü, həddindən ziyadə çox düşünürdü. O səbəbdən ola bilsin ki, çox qayğı göstərə bilmirdi evladlarına. Amma normal qayğını iki evladının ikisinə də göstərib. Uşaqlıqda xatırlayıram. Atam mənə metal parçalar, müxtəlif qurğuların hissələrini və tullantılarını gətirirdi. Mən onlardan vintləri götürməyi, bir-birindən ayırmağı çox sevirdim. Riyazi biliklərimin yüksək olduğundan valideynlərim məni elm sahəsində görmək istəyirdilər. Səmmi deyim, onların istəyinə görə PhD dərəcəsinə qədər məşğul oldum. Amma heç vaxt söyləyə bilmərəm ki, ailədə məni nəyəsə məcbur eləyiblər. Atam güclü olsa da nəzakətli adam idi. O idmanla məşğul olanda, tenis oynayanda, rəqs eləyəndə də incə davranırdı. Məsələn, Kahani adlı bir professor var idi. Atamı çox da sevmirdi. Fikirləşirdim ki, o yaxşı adam deyil. Mən atamdan professor Kahani haqqında nə düşündüyünü soruşdum. Çünki onu xatırlayıram. O, mən və atam haqqında o qədər də xoş olmayan sözlər deyirdi ki, amma atam dedi, bilirsən, onun öz fikrini söyləmək hüququ var. Daha çox elmlə məşğul olan ailənin yeganə oğlu özü də alimdir. Sadəcə geniş kütləyə Playboy kimi dünyada tanınmış jurnalın rəqibi Perfect Ten jurnalının sahibi kimi tanınır. Gözəlliyə elmdən daha çox alidə olan Norman bu sahədə fəaliyyəti ilə ciddi maliyyə uğurları qazanıb. Yalnız estetik müdaxilə olunmayan qadınların çılpaq fotolarına çap edən Perfect Ten təkcə Google şirkəti ilə məhkəmələrinə bir neçə milyon dollar xərcləyib. Mən valideynlərimin istəyi ilə elmi dərəcəmi əldə elədim. Artıq universitetdə çalışırdım. Stanfordda işlədiyim dönəmləri xatırlayıram. Oradakı insanlar mənə dəstək oldular. İllər sonra mən varlananda o adamlara ianələr verməyə başladım. Onların mənim üçün elədiyini qiymətləndirirdim. Bir müddət sonra mən birjaları mənimsədim. Əmin idim ki, pul qazana bilərəm. Pokerdə necə uduş əldə eləmək olar, bu haqda kitablar yazdım. O zamanlar çox yaxşı satıldı. Həmin vaxt Playboy jurnalı çox populyar idi. Tiraj naminə bu jurnalda implant istifadə eləmiş çılpaq qadın rəsimlərini çap edirdilər. Mən qadın hüquqları mövzusunda çox həssas adamım. O zaman Perfect Ten jurnalı yaratdım. Mənsə, heç bir estetik müdaxilə olunmamış qadınların rəsimlərini çap edirdim. Jurnal inanılmaz uğur qazandı. Biz illərlə əsas rəqib olduq. Amma internet erası gəldi. Məhsulların çoxu artıq internetdə yerləşdirilirdi. Buna görə Google-la illərlə məhkəmələrdə nəticəsiz vaxt itirdim. Təbii ki, Lütfizadə istəyirdi ki, onun oğlu özü kimi elm sahəsində bir inqilab yaratsın. Amma onun seçdiyi istiqamət Lütfinin o qədər də bəyənmirdi, o qədər də onu alqışlamırdı. Amma Lütfizadə və Fanya onun seçiminə hörmət eləməyi özlərinə borc bilirdilər.
Lütfüzade dünyasını değişenden sonra, dünyasını değişmemişten önceden həmin evin, yaşadığı evin, Lütfüzade'nin ev muzeyi olmasını təklif etdim. O bundan çok razı kaldı. Sonra da mən bu barədə düşünüm və Normanla məsləhətləşim. O zaman Normanın Google'la məhkəmə davası var idi və bu davam edirdi. Və bir neçə vaxtdan sonra Lütfi mənə öz qərarını elan etdi. O dedi, bu ev Normana lazımdır, mən bu evi Normana hədiyyə etmək istəyirəm. Və Norman Lütfizadə dünyasını dəyişəndən sonra o evi qonşuya satdı. Qonşu isə mənə dedi ki, mənə ancaq və ancaq torpaq lazımdır, mənə ev lazım deyil. Və mən o prosedurlarda iştirak eləyirdim və günlərin bir günündə mən oradan keçəndə tamamilə ev yox idi, ancaq torpaq var idi. Təbii ki, bu məni çox təsirləndirdi. Bilirsiniz, valideynləri onu dəstəkləmirdi. Amma onlar Amerikada yaşayan insanlar olduğu üçün məsələyə fərqli yanaşırdılar. Azad təfəkkürlə düşünür, oğullarının qərarına hörmət eləyirdilər. Norman özü də çox xeyirxah, uşaq qəlbli adamdı. Neyniyək, o bu yolu seçmişdi. Bacım mənə mətbuatla işləməyi, pres relizlər yazmağı öyrətmişdi. Public tədbirlərə məni ilk addımlarımda o aparırdı. Amma mənim təqribi 40 yaşım olanda biz uzaq düşdük. Onunla sıx ünsiyyətdə olmadım. Bacım vəfat eləyəndə atamı havalimanında qarşılamağımı xatırlayıram. Biz dəfnə gedirdik. O özünü adamların içində möhkəm, güclü göstərirdi. Amma mən onu heç vaxt belə görməmişdim. O havalimanında ağladı. Mən onun daha öncə ağlamağını görməmişdim. Lütfünün qızı Stella isə elmə nisbətən yaxın sahədə idi. O jurnalist, istedadlı yazıcı, işgüzar qadın idi. Heyif ki, 62 yaşında tez dünyadan köçdü. Onun onkoloji xəstəliyi var idi. Ən yaxşı həkimlərin qəbulunda olsa da, xeyri olmadı. Bugün dünya elminə Lütfizadənin onlarla mühüm nəzəriyyəsi məlumdur. Ona dünya şöhrəti gətirən, inqilab hesab olunan qeyri-səlis məntiq nəzəriyyəsidir. Əvvəllər Amerika alimləri Lütfizadənin nəzəriyyəsinə dırnaq arası qeyri-ciddi yanaşsalar da, Yaponiya və Sovetlərin diqqətindən sonra Lütfizadə Amerikada da qəbul olunur. İşlətdiyi fazi, yəni qeyri-səlis sözü Amerika cəmiyyətinə heç də xoş gəlmədi. Onlar bu deməli məntiqi qeyri-müəyyənlikdə görə bilmirdilər və onu düşünə bilmirdilər. Və onlar Lütfizadə nəzəriyyəsinə 20 ildən çox müraciət etmədilər. Lütfizadənin nəzəriyyələrinə ilk Yaponiya deməli reaksiya verdi və o tətbiq edərək böyük şirkətlərdə tətbiq edərək böyük iqtisadi səmərə əldə etdi. Təbii ki, Lütfizadənin çoxlu sayda dünyada patentləri var. Həmin patentlərdən o maliyyə gəliri əldə edir. İndi bu patentlər Normana, oğlu Normana istiqamətlənib. Lütfizadə dünyasını dəyişəndə bütün maliyyə vasitələrini oğlu Normana həvalə etdi. Və o davamlı patentlərdən gəlirsə, bugün Norman bunları idarə edir. Bugün Yaponiyanın Mitsubishi, Toshiba, Sony, Canon, Nissan, Honda və Amerika Birləşmiş Ştatlarının General Motors, Motorola, Kodak və başqa şirkətləri qeyri-səlis məntiq nəzəriyyəsinə əsaslanan foto və video kameralar, paltar yuyan maşınlar, vakuum kimyəvi təmizləyicilərinin istehsalında, avtomobillərin, qatarların sənaye proseslərinin idarə olunmasında geniş istifadə edirlər.
Lütfizade 1989-cu ildə qeyri-səlis məntiq nəzəriyyəsinin sənayedəki uğurlarına görə Yaponiyanın elm adamlarına verdiyi ən yüksək mükafata, Honda mükafatına layiq görülüb. O, həmçinin 2013-cü ildə İspanyanın Madrid şəhərində BBVA fondu tərəfindən 400 min avro ilə mükafatlandırılıb. Amerika Birleşmiş Ştatlarının Milli Kosmik Tədqiqatlar Mərkəzi Lütfizadənin məşhur Vəziyyətlər Fəzası Dinamik Sistemlərin İdarə Olunma və Müşahidə Olunma Nəzəriyyələrini tətbiq edir. 2016-cı ildə isə Lütfizadənin nəzəriyyəsi əsasında Yapon alimləri tərəfindən ilk dəfə olaraq süni intellektə malik robot hazırlanıb. Alter adlı robot Tokyo'daki Beynəlxalq Elm Muzeyində sərgilənib. Lütfizadə uzun illərdən sonra 1965-ci ildə Odessa Kongresinin ardınca akademik Zahid Xəlilovun dəvəti ilə doğulduğu vətəninə Bakıya gəlir. Doğmaları ilə görüşür, yaşadığı evi ziyarət edir. Lütfi qətiyyən sentimental insan deyildi. Hər şeyə məntiqlə yanaşırdı. Anamı çox sevirdi. Uşaqlıqda anam və xalam çox mehriban idilər. Görünür, bu hisslər o vaxtdan onların ürəyində qalmışdı. Lütfi Azərbaycana gələndə qonaqlıq təşkil olunmuşdu. Hamı ilə çox yaxşı münasibət qurdu. İstər dostlar, istər qohumlar onu çox yaxşı qarşıladı. O vaxt Azinin rektoru ilə dost idi. Onun xahişi ilə Lütfi orada çıxış elədi. 2008-ci ilin 9-11 noyabr tarixində Azərbaycana 43 ildən sonra səfər etdi. O, Bakutel beynəlxalq sərgisində iştirak etdi, dövlətimizin başçısı ilə görüşdü, oxuduğu məktəbi ziyarət elədi, Milli Elmlər Akademiyasında deməli, populyar leksiyalar çıxış elədi və Milli Elmlər Akademiyası ona fəxri professor titulunu verdi. Mənim arzum bu idi ki, Lütfizadə özü gəlsin, özü görsün. Xüsusən o, prezidentlə görüşündən o qədər məmnun qalmışdı ki, o qaydandan sonra dövlətimizin başçısına minnətdarlıq məktubu yazdı. Ümumiyyətlə, Lütfizadə ailəsi ilə qürbətdə yaşadığı illər ərzində də Azərbaycan mədəniyyəti, bayramları, adət-ənənələri, həmçinin mətbəxini unutmamışdı. 86 il xaricdə yaşasa da İran daxil olmaqla o Azərbaycanlı bir kişi kimi qalmışdı. O mənada ki, xəsiyyətində də onun bir qədər də diktatorluğu var idi. O deyən idi. O Azərbaycanlı olaraq qalmışdı. O amerikanlaşmamışdı. Adaptasiya olmamışdır. Mədəniyyətinə adaptasiya olmuşdur, yaşayışına adaptasiya olmuşdur. Mənəviyyatı mütləqi isə Azərbaycanlı olaraq qalmışdı. O, hətta yeməklərində də, qidasında da o, bizim ən çox Novruz bayramını biz mütləq və mütləq Berklidə olan Alborz Kollecin, Alborz restoranında edirdik. Alborz restoranı İranlıların və Azərbaycanlıları restoranı idi. Orada səbzi qovurma, turşu qovurma, qiymə badımcama, Lütfinin ancaq bunları xoşlayırdı yeməyi. Sevirdi və sifariş verəndə də deyirdi, qeymə badımcan. Afisant baxırdı ona, mən də deyirdim, ekplans, ingilisində tərcümə eləyirdim. O, onu da Azərbaycan dilində, düzdür, o Azərbaycan dilində mükəmməl danışa bilmirdi, sərbəst danışa bilmirdi. Onun praktikası olmayıb. Onlar evdə xanımıyla ancaq rusçan danışırdılar. Qonaqlarla isə ingilis dilində. Bir dəfə cəmiyyətdə olanda Fanya ayağı burxulur və yıxılır. Təbii ki, mən oradaydım, biz yardım etdik və Lütfizadə gələnə qədər mən onun yanında qaldım. Ondan sonra Lütfi çalışırdı cəmiyyətlərin sayını azaltmağa və təbii ki, yaşlı özünü göstərirdi. O zaman xanımım 96 yaşı var idi. Çox zaman yatmağa üstünlük verirdi.
Ve o artık yeriye bilmediğinden demek olar bir yıl yarım o yatakta oldu. Ve 2017 yanvar ayının 17'sinde tekriben seher saat 10:20'de Fani gözünü ebedi yumdu. Lütfizade o dünyasını değiştirdikten sonra yatağından durmadı. Ben derhal morgla əlaqə saxladım. Oradan gəlib deməli cəsədi aparana qədər Lütfi yatağından durmadı. Mən dəfələrlə Lütfi Zaliyə bir qədər sakit olun, yeməkdən imtina etməyin. Axı bizim görüləsi işlərimiz çoxdur deyirdim. Mən onu bu cür sakitləşməyə çalışırdım. Lütfin cavabı belə olurdu. Mən o xanımla 72 il həyat sürmüşəm. Mən necə sakit ola bilərəm? İllər öncə Lütfizadə və xanımı Feyzadə qərara alırlar ki, dünyaların dəyişəndə kremasiya olunsunlar. 2017-ci ilin yanvarında Fey dünyasını dəyişir və onun külünü Lütfizadə ömrünün sonuna qədər özü ilə saxlayır. Amma öz vəfatından sonra nəşi ilə bağlı Lütfizadə qərarını 2008-ci ildə Azərbaycana qayıtdıqdan sonra dəyişir. 2012-ci ildə o qərarlaşdırır, 2015-ci ildə isə bu qərarı rəsmiləşdirir ki, vəfat etdikdən sonra doğulduğu Bakıda dəfn olunsun. 2017-ci ilin sentyabrında görkəmli alim əbədiyən dünyaya gözlərini yumur və vətəni Azərbaycanda torpağa tapşırılır. Lütfizadə xoşlayırdı, çay dəmləyib bizə çay süfrəsi açmağa. Növbəti çay süfrəsində mən Faniyə belə bir sual verdim. Əgər Lütfizadə dünyasını dəyişərsə, mən onu Azərbaycanda dəfn etməyi düşünürəm, söylədim. Və eyni zamanda da çox həyəcan keçirdim. Çünki xanım birbaşa o qədər səmimi xanım idi ki, o həqiqəti birbaşa üzə deyirdi. O biraz fikirləşib və dedi, Şahnaz, mənim vəsiyyətimə əl vurma. Mən dünyamı dəyişəndə məni kremirovac eləyəcəksən və külümü sakit okeana tökməyi icra edəcəksən. Amma lütfini apar, mən hə deyirəm. Mən bu cavabdan o qədər sevindim. Lütfiyə baxdım və o əvvəlki kimi qaydası ilə yenə də bu sual cavabdan, bu diyalıqdan düşünür və qərarı qəbul edirdi. Artıq bu söhbəti biz burada bitirdik. Lütfizadə Fanya dünyasını dəyişəndən sonra çox kədərləndi və çox düşündü, düşünürdü. Artıq yatmağa üstünlük daha çox verirdi. Mən fevral ayının 14-də ona təklif etdim ki, bəlkə Azərbaycana gedək, mənim evimdə yaşayın, mənim evimdə qalın. Orada həkimlər həmin qaydada sizə müalicə edərlər. Mən də bilərəm ki, siz tək deyilsiniz, mənim yanımdasınız, bütün qayğılarınızı boynuma götürürəm. O mənə dedi, Şahna, sən get, mən fikirləşib qərarımı sənə bildirərəm, lazım olsa gəlib məni alarsan. O gəlməyi düşünürdü. Amma birdən-birə onun səhhətində problem oldu. O yatağa düşdü və o yatağdan durmadı. Məni ilə o telefonla danışırdı. Mən yaxşıyam, özümü yaxşı hiss edirəm. Bugün səhər yeməyini yedim, gün arta yeməyini yedim. Axşam yeməyimlə imtina etmədim. Həkimlər deyirlər ki, müalicə uğurlu gedir və s. belə pozitiv cavablar verirdi. Mən adətindən də bir qədər tez iyunun ayının 10-da Berkeley-ə getdim. Mən bilirdim ki, Lütfi yataqdadır. Və o ömrünün axırına qədər məntiqi yerində idi, yaddaşı yerində idi. Onun köməkçisi gəlirdi 6-ya qədər, onunla onun fikirlərini alırdı.
Xüsusən ona gələn e-mailləri biz ona hesabat verirdik və e-maillərə cavabını bəzən mən hazırlayırdım, amma icrasını köməkçisi eləyirdi, kompüterdə icrasını köməkçisi eləyirdi. Demək olar ki, o ömrünün son vaxtına qədər onun yaddaşı, onun məntiqi yerində idi. O heç arğılamadı da. Sentyabrın 5-i o sustu, danışmadı. Mən həkim çağırdım, həkim onu müayinə etdi. O mənə dedi ki, siz darıxmayın, o dünyasını dəyişir, yəni orqanları imtina edir, amma ağrısızdır, ağrısız keçəcək. O ağrı hiss eləməyəcək, ona ağrıya qarşı həblər vermişdilər və o sizi eşidir, o hələ dünyasını dəyişməyib. Siz nə istəyirsiniz ona deyin, mən ona yaxınlaşdım. Başının tərəfinə, onun üzünü sığalladım iki əlimlə və ona dedim, mən sizin bir də arzunuz var ki, Azərbaycanda öz doğma vətəninizdə dəfn olunasınız, onu da uğurla icra etməyə çalışacağım. Siz inanırsınız, o gözünü yumub danışmırdı həmin günü, ancaq o üzündə mimiklə mənə minnətdarlığını bildirdi. İllər keçdikcə düşüncələr də dəyişir yəqin ki. Norman valideynlərini, bacısını itirib hazırda sakit okyan sahilindəki mənzilində yalnız yaşayır. Valideynlərinin son günlərində dəfnlərində yanında ola bilməsə də, indi çox darıxdığını etiraf edir. Mən düşünürəm, atamın Bakıda dəfn olunması ilə bağlı qərarı ən doğru seçim idi. Azərbaycan ona ən yaxşı yanaşan dövlət olub. Ora atamın vətənidir. Və Prezident İlham Əliyev ona böyük diqqət göstərib. O hər zaman razılıq eləyirdi. Amma təəssüf ki, mən səyahət eləməyi sevmirəm. Ona görə də dəfində iştirak eləyə bilmədim. Buna görə məni çox qınaya bilərlər. Amma belə alındı. Ara bir Bakının fotolarına, videolarına baxıram. Bakının görünüşünü çox sevirəm. Sadəcə səyahətə hazır deyiləm. Bəlkə də məni bir sehirli yolla teleportasiya eləsəydilər, məmnuniyyətlə Bakıya gələrdim. Bəlkə bu nə vaxtsa hansısa yolla qismət olacaq. Mən sizin dövlətdən də bunu istəyəcəm. İcazə versələr mən vəfat eləyəndə də məni Bakıda dəfn eləsinlər. Atamın yanında. İndi düşüncələrimdə daha çox onların yanındayım. Bacım, anam və atam həyatda yoxdur. Mən sadəcə xatirələrlə. Xahiş edirəm, çəkilişi dayandırın. Danışa bilməyəcəm. Nəsrəddin Tusidən sonra onu Azərbaycanın ən nəhəng elm xadimi adlandırırlar. Alim öldü, aləm öldü deyirlər. Okyanın otayında parlayan bir ulduz söndü onun vəfatı ilə. O bir mayaq idi, bir ümid idi yeni nəsil elm xadimlərinə. Zarafat deyil, Lütfüzadə dünyada statistik olaraq ən çox istinad olunan alim sayılır. 1990-2000-ci illər ərzində Lütfüzadə düz 36 min dəfə istinad olunub. Bu, az göstərici deyil. Müasir dövrümüzdə kütlə mədəniyyətinin, ucuz əyləncənin, intellektual mövzuları üstələdiyi bir dövrdə bir Azərbaycanlının elmlə dünyanı fəth etməsi böyük uğurdur. Üstəlik də o, hər mürtəbər tədbirdə, konfransda yaxasından müstəqil Azərbaycan Respublikasının təltif etdiyi ordeni əski etmirdi. Bir də bir məqamı söyləmək istəyirəm. Dünyanın qəbul etdiyi böyük duha Bakıdan gələn hər məktuba, hər zəngə sonda mütəvazə və acizanə bir cümlə ilə cavab verilmiş. Xahiş edirəm, mənimlə əlaqəni kəsməyin. Lütfüzadə. Mən görəndə orada yaz səridi, xoş nəfəs baharın küləkləridi. Görəndə orada yaz səhəridi, xoş nəfəs baharın küləkləridi, açılan ağbada çiçəkləridi, indi onlardımı
soğan ayrılık, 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 aman ayrılık, mene zülüm eledi, yaman ayrılık, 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 aman ayrılık, mene zülüm eledi, yaman ayrılık. Bir ruh idik iki bedende.